Qazax rayon icra hakimiyyətinin başçısından qazimizə qarşı hörmətsizlik. Oğlum Qarabağ döyüşlərində sol ayağını itirib. Buna baxmayaraq heç kəs maraqlanmır. Nə Qazax rayon icra başçısı, nə şəhər nümayəndəliyi, nə hərbi komissarlıq, nə də səhiyyə idarəsi. Bunu 2-ci Qarabağ müharibəsinin döyüşçüsü Kənan Musayevin anası Məmmədova Məhəbbət Seyfətin qızı sosial şəbəkədə yazıb. Məsələ ilə əlaqədar olaraq Qazax rayon icra hakimiyyəti başçısının köməkçisi Süleyman Axundovla əlaqə saxladıq. Süleyman Axundov problemi eşidər-eşitməz dəstəyi üzümüzə qapatdı. Süleyman Axundovun hörmətsizliyindən sonra icra hakimiyyətinin ictimai, siyasi və humanitar məsələlər üzrə mavini Gülayə Həsənovaya zəng etdik. Gülayə Həsənova isə hər zəngimizdə mən sizi eşitmirəm deməklə kifayətləndi.